Hər axşam yarım saat ərzində piyada gəzin. Gəzinti zamanı pis fikirlərdən, stresdən uzaq durmağa çalışın. Hər axşam gəzintisindən sonra rahatladıcı bir vanna qəbul edin. Su vannasına dəniz duzu, lavanda yağı və zəncəfil əlavə etsəniz, çox faydasını görəcəksiniz. Bu zaman siz bədəninizdəki toksinlərin xaric olmasına, cildinizin vitamin və minerallarla qidalanmasına səbəb olacaq. Piyada gəzintisindən sonra siz özünüzü yenidən doğulmuş kimi hissedin. Yatmazdan əvvəl ləzzətli bitki çaylarına birini için. Uzun və dərin bir yuxu yatın. Yuxunuzu hər kəsin normal olmasına çalışın. İnanın, bu sizin arıqlamağınıza yardım edəcək. Rahat yatmaq üçün otaq temperaturunu 20-24 dərəcədən artıq etməyin və cib telefonunuzu söndürün.